təxminən 4-5 ay bundan qabaq əxlaqsızlıq yuvalarına görə şikayətlər etmişdim. Köməkçi göstərmişdim ki, əxlaqsızlıq yuvaları dağılsın və ona görə bu məndən prinsipal şəkildə bu əxlaqsızlıq yuvalarına kirişalıq elədiyinə görə məndən qisas almağa görə məni təhqir elədi və söydü. Kanalımıza müraciət edən Bəxtiyar Əhədov iddia edir ki, ona məxsus olan kiçik İAŞ obyektində gecə saatlarında uğurluq edilib və o bu haqda polisə məlumat verib. Şikayətçinin iddiasına görə o, polis bölməsində polislər tərəfindən nalayiq söyüşlərə və təzyiqlərə məruz qalıb. Bismillahirrahmanirrahim. Mən Əhədov Bəxtiyar Əbüzəroğlu, Savaran şəhəri Ərkənd sakini, 2-ci qrup əliləm. Mənim kiçik dönərxana gəlir yerim var idi. Gecə saatlarında oranı kəsici alətlə kəsib, aparatlarımı tanınmaz ala salıblar. Oradan pulumu götürüblər və mən bundan ötəri Sabıralar rayon polis əməliyyatçısına şikayət etdim, 102 xidmətinə şikayət etdim və mənə köməkçi olan işçimlə birlikdə bizi polis bölməsinə apardılar. Orada mən təhqir olundum, söyüldüm, günahkar da özümü çıxartdılar, zərər çəkmiş də özüm, döyülüb söylən də özüm. Və İlqar adlı polis məmuru məni otağına salaraq, otağı kilidlənəndən sonra mənə təhqirəramiz söyüşlərlə üstümə cumaraq söyüşlər verdi. Və mən otaqdan qaçmağa zəhd göstərdikdə otağı kilidlədi və mənə yaxınlaşaraq nalayıq söyüşlərlə qarnımdan 5-6 zərbə vurdu, məni yerə sərdi. Özüm də xəstə, həyəcanlı şəkildə nə qədər qışqırsam da səsimə heç bir səs verilmədi. Mən vətəndaşam axı, məni niyə söyürsən? Axı zərər çəkmiş insan mənəm. Mənə köməklik göstərilməkdən siz məni təhqir edirsiniz. Qardaş, İlqar kimdir polis şöbəsində? İlqar cinayət axtarışının rəisidir. Və mən belə bir nəticəyə gəldim ki, təxminən 4-5 ay bundan qabaq əxlaqsızlıq yuvalarına görə şikayətlər etmişdim, köməkçi göstərmişdim ki, əxlaqsızlıq yuvaları dağılsın və ona görə bu məndən prinsipal şəkildə bu əxlaqsızlıq yuvalarına kirişalıq elədiyinə görə, məndən qisas almağa görə məni təhqir elədi və söydü. Şikayətçi ölkə rəhbərliyindən Daxili İşlər Naziri Vilayət Eyvazovdan yardım istədiyini bildirir və qeyd edir ki, o həbs təhlükəsinin olmasından narahatdır. Mənim bu qədər problemlərim olduğu halda, xəstə olduğum halda, ziyan vurulduğu halda mən söylərək, döyülərək təhqir olundum. Çox çətin bir vəziyyətdəyəm. Ayın 5-i bu hadisə olub. Hələ də nit qüsurumda problemlər yaranıb, qorxu nəticəsində problemlər yaranıb, bədənimdə fəsadlar yaranıb, onun vurduğu zərbələr nəticəsində çox çətin bir durumdayam, ürəyimdə həyəcanlıq yaranıb. Hətta qorxudan yata bilmirəm, o məni həbs edəcəyi ilə, öldürəcəyi ilə hədələdi. Xahiş edirəm, yuxarı qurumlardan, dövlət başçısından, Vilayət Eyvazovdan, Daxili İşlər Nazirindən kömək gözləyirəm. Mənə təcili bir sürətdə kömək edin, xahiş edirəm. Qorxudan evdən çölə də çıxmıram. Məni həbs edəcəyi ilə hədələdi. Çox çətin bir durumdayam. Yaşamağa belə ehtimalım yoxdur, səhhətim sual altındadır. Dövlət başçısı, sizdən xahiş edirəm. Belə bir məmurlara Azərbaycanda yer yoxdur. Çünki mən onun otağında olduqda, bura polis dövlət binasıdır. Siz niyə belə nalayıq söhüşlər sözünü, mən axı vətəndaşam dedikdə, sən alim olsaydın, səninlə alim kimi danışardım deyərək mənim üstümə qışqırdı. İndi məni zəif görüb, mənim kasıbçılığıma görə, zəif olduğuma görə məni təhqir edəcəkdi. Deməli, bu hadisəyə göz yummaqla bu insanın nə qədər fəsadda törədəcəyi göz qabağındadır. Məndən sonra da neçə insanları döyüb təhqir edəcək. Məndən qabaq da Allah bilir neçə insanları haqsız dərəcədə həbs etdirib. Xahiş edirəm, haqq qoy ədalət zəfər çalsın. Haqqı dəstəkləyənlərdən mənə yardımcı olun, xalqımdan kömək gözləyirəm, arxamda olun, xahiş edirəm. Mən iynə dərmanım üçün pul yığmışdım, o pulu oradan qarət edib aparıblar.
ondan ötəri şikayet etmişəm. Zərər çəkən də özüm, təhqir olunan da özüm, söyüş söylən də özüm. Baxın, mənim bu qarın nahiyəmdən yumruqlar vurdu ki, üzümdən, sifətimdən yumruq atmaz ki, təbii haldır. Çünki bilinər, izi qalar. O nəticələrdə mən xəstəlik çəkmişəm. Neçə illərdir 13 yaşımdan mən xəstəyəm. Axı, bunu etmək olmaz. Mən vətəndaşam. Mən niyə təhqir olunmalıyam? Mənim üstümə şərbəxtdən yaxdı ki, sən onu özün şərait yaradırsan ki, yalan danışırsan, bunları edən özünsən. Xahiş edirəm, dövlət başçısı, mənə təcili köməkli göstərin, səhətim sual altındadır, sonra gec ola bilər.